Beşeriyetin en ciddi təbii felaketlerinden biriyle karşı karşıyayız. Report haber verir ki, bunu Türkiye Prezidenti Recep Tayyip Erdoğan Osmaniye'deki çıxışında deyib. O bildirib ki, dövlət zəlzələdə dəyən ziyanın aradan qaldırılması üçün əlindən gələn edir. Bütün imkanlarımızı səfərbər etmişik. Axtarış xilas etmə tədbirləri davam edir. Türkiye lideri həmçinin iktidarın gördüyü işleri tənqid edənlərə cavab verib. Onlar əxlaqsızdır, namussuzdur. Bəzilərinin bizim fəaliyyətimizlə bağlı səsləndirdiyi iddialar yol verilməzdir. Vətəndaşlarımızın təxliyəsi davam edir. Bütün lazımi ehtiyaclar təmin edilir. Dövlət başçısı söyləyib ki, bəzi layihələr icra olunmasa oxşar hadisələr təkrarlana bilər. Hər birimiz bu təbii fəlakətdən dərs çıxarmalıyıq. Müxalifət bizə irad tutur. Amma görünən odur ki, nəzərdə tutduğumuz layihələrin icrası doğru qərardır. Erdoğanın sözlərinə görə dağılmış ərazilər müasir standartlara uyğun bərpa olunacaq. Dövlətlə millət arasında fitnə salmaq istəyənlərə imkan vermək olmaz. Zəlzələdən istifadə edib Türkiyə əleyhinə çıxanlara qulaq asmaq lazım deyil. Əvvəlki fəlakətlərdə kimsəni tək qoymadığımız kimi bugün də xalqımızın yanında olacağıq. Erdoğan bildirib ki, zəlzələ bölgəsində bir il ərzində bərpa işləri başa çata bilər.